Arxnoqtaz saytının verdiyi məlumata əsasən, ölkəmizin imicinə xəlal gətirərək öz satqın maraqlarını təmin etmək istəyən bəzi şəxslər əsasən Avropanın müxtəlif ölkələrində sosial şəbəkə və medianın azadlığından sui-istifadə etməklə dövlətimizə, xalqımıza, ordumuza qarşı həyadan danışmaqla məşğul olunurlar. Bu şəxslərin düşmən dəyirmanına su tökdükləri aşkardır. Xüsusən son zamanlarda mənfur ermənlərin Tovuz rayonu ərazisində törətdiyi təxribatın qarşısının alınması zamanı baş verən döyüşdə Azərbaycanın üstünlük əldə etməsi həm ermənləri, həm də erməni maraqlarına xidmət edənləri bəlkə narahat edib. Odur ki, xarici ölkələrdə yaşayan soydaşlarımıza qarşı təxribatlar, hücumlar, təhkirlər hədəfləyirlər. Erməni toplumu üçün bu xarakterikdir. Lakin adına Azərbaycanlı qoyan bəzilərinin də onları qoşularaq Ermənlilərin lehinə çıxışlar etməsi qəbul edilməzdir. Ziyalılar mərkəzi olaraq bu məmpur şəxslərin anti-Azərbaycan davranışlarını qətiyyətlə pisləyirik. Xüsusən atası Azərbaycan naminə şəhid olmuş Sevinc Osmanqızının iftirad dolu həyəsiz çıxışı Ziyalı toplumu olaraq bizi də hiddətləndirmişdir. Öz doğma atasına Xalqına hörmət qoymayan, adını jurnalist qoyub xəyanətlə məşğul olan bu və bu kimi şəxslərin dövlətimizə qarşı çıxışlarını, çağırışlarını lənətləyirik. Azərbaycan dövləti bu gün məğrur, mətin şəkildə mənfur və düşmən qarşısında duruş gətirir. Və artıq torpaqlarımızın da azadlığı çox yaxındadır. Bunu bilən və dərk edən düşmən artıq özümüzdən özümüzə düşmən hazırlamaq istəyir. Odur ki, cəmiyyəti ayıq olmağa Aliq başkomandanın ətrafına sədaqətlə birləşməyə, xəyanət və təxribatlara uyumamağa çağırır.